Sağ olun, hoş gördük sizi. Sağ olun. Sağ olun. Siz bizim redaksiyaya durmadan müracaat edirsiniz ki bizim haklarımız pozulur, bizim hukuklarımız pozulur. Ki xahiş edirsiniz ki bunu işıqlandıraq da, yani bizim redaksiyaya. Evet, evet. Biz de sizin xahişinizi nəzərə alaraq bugün Şirvan şəhərimiz, sizin şəhərimizə gəlmişik ki, məsələ ilə yaxından tanış olaq. İndi buyurun özünüzü təqdim edin bir-bir. Hoş günüz olsun. Allah sağ olasın ki, bizə kömək ediyor. Biz valla elimizə haq atırırsa, bizə kömək yok. Siz özünüzü zəhmət edinizə təqdim edin. Mənim Paşayev adı İmadoğlu. Mənim qardaş, mənim 57 yaşım var. Mən bu qədər təşkilatda işləmişəm. Mən belə haqsızlıq, mən qabağıma çıxmayayım. Məsələn, hansı haqsızlıqlarda görürsünüz? Qurban olsun, mən deyirdi haqsı, bax. Mən 6 ay elektrinli olmuşam, xəstəyəm. Yox, siz hansı, harada işləyirsiniz? Mən Əlilər Bərpa Məclisində işləyirəm. Əlilər Bərpa Məclisində. Haqsızlıq kim tərəfindən? Haqsızlıq müdür tərəfindən, Könül Abbasov tərəfindən. Mən belindən aparışma olmuşam, 6 aydır balans eləyəcəm. Mən hökum eləyir ki, gəl burada da işlə, gəl Ləmtay dağa elmi. Orada balans eləyir, gəl çıxıram, nə sınanır, əsgər, həmsə mücəldir. Pilot da mənə deyir, biletin pulunda mənimdir. Deyir, bu niyə olur belə? Biletin pulum mənimdir. Siz həm xəstəxanada yaxşısınız? Həm xəstəxanada bir adam. Bir deyilə çıxmışsınız? Bütün pulum. Biletin pulum da mənimdir. Bu haqsızlığına mən, o şimdi nəsə, gəlmişəm kömək edir, işləyir. Dedər ki, bir iclas etmiş. Oturduq. Oturduq. Bir-bir, hə. Burada içəridə olan sözlər çöldə danışırlar, cındırlar, qalışlar. O cürmə ifadələr. Oo, qardaş, mən oturmuşam qabaq, sən qadın, mən bunu dözə bilmədim, durdum əvvəl. Dedim ki, bu haqda, mən qadın da sən demişsən ki, onu burada it kimi qoyacaq. Qadın dedi, aşağı otur, itlər də sənə ağır söz deyərək, bütün kollektivin içində. Kollektivdə nə qədər insan olardı? Olar da, bütün cüzdat da onu idi. 37 nəfər. 37 nəfər. Hə, boş ver. Mən orada bir səhv deyirəmsə, səhv deyirəmsə, mən gəl o zadında ifadəzanda işləmişəm ki, mən o məsuliyyətə cəlb olum, mən səhv deyirsəm. Ancaq bu, mənim yaxşı gözəl hökumətim var. Bu hökumətim bu işin üstünə düşüb bunu düzəldəcəklər. Deyir, mən bir qulaq qırmaq üstünü basıram parmağa. Bu kimə arifadır bu? Ha? Niyə bu deyilə deyil? Bir qulaq qırmaq üstünü burada yoxdur deyərəm. Siz sual verməmişsiniz ona ki, necə bizə atdırarsınız içəri? Deyir bir qulaq qırmaq Şirvanlı dağlara. Bu nə təşkilidir bu? Bakını tökərəm bura. Bakını tökərəm. Sizcə bu kimin arxayındır? Mən bilmirəm balım, Səlim Müslümovu, Səlim, deyir Səlim Müslümovu da arxayını tökərəm. Mənim dalımda dayanan dağ kimi adamım var. Ha bunu siz belə güman edirsiniz ki, Səlim Müslümovun təyin edir. Mən elə başa düşürük, biz elə başa düşürük. Deyir ki, Səlim Müslümovu, yəni keçmiş kim nazir gəlir, hansı nazir gəlir, gəlsin nazirdir. Mən deyir, dalımda dayananım var. Sən Mərdanın kimdir, mən hələ belədir. Sən o kimdir, icramızda kimdir mənim üçün. Mən deyir, səni belə eləyəcəm, bir daha səni ləmin eləyəcəm sən. Səni padvalatdıracaq. Bu elə ki, belə haqsızlıq olar. Sizin hansı haqlarınızı dair pozub orada? Mənim haqlarımı bana qurban olmuşam. Mən bax, o, iyul ayın bir mən neçəsində gəl bu dərbiyyə. Bununcı, bunu hökumətli... İyul ayı deyəndə il neçəndir? Keçəndir, nə üçün? Bir ildə üçün bir ildə. Başlı bir ildə tamam olur. Kim iyul ayı deyəndə? Yəni, deyəm, başlı, bu mən tutarım olur. Üçün bir ildə. Bunu gələn gündə başladı bura Ramonta. Bunu bura həkim yollayırlar. Ramonta bölgədə yollamışlar. Mən onun bilərdim. Pirus gələndən də mənə boyda ki, 57 yaşında indi orada bu uşaqlarda biraz yaşlarım. Mən aldıyam, bunu Şirvanda tanıyan kimdir? Bütün taxta şalvan, hamısı mənə tanıyır. Baba, bütün, baba, sən özünə şey deyir, hamı məndən kəndir. Özü ustadam. Ustadam. Hamısı materialı, nisiyyə, daşıdım, töktüm bura. Daşıdım, töktüm bura. İşlədim. Dam örtüyünə 65 dənə şifr qoydurmuşam. 65, bu yazıb dam örtüyü bütün dəyişmişəm. Bütün dəyişmişəm. Bu yalan məlumat, sən qadın var. Bütün plakatlar, Qurban Mohiyyədənin plakatına zərbə var. O şifirləri hardan almışdınız? Allah yerinə apararam, onun sənətləri də var orada, Qurban. Hə, yəni o yerlə... Dün o da, o da, o da zad edir ki, burada bu şiyyə bu qədər şifrə aparır. Hə, lap göz olunlar. Hə, hə, sən boşver. Sonra? Hə, sonra. Bu səhvardır, hardan almışam, onu da bir sənə apararam. Qapı alınmıyor, pəncərə alınmıyor, nə bilir, umtaz alınmıyor, heç nə alınmıyor. Bir daha da yaxşı olacaq, bir daha da yaxşı olacaq. Özümün də Allahın adı haqqı, gecə saat 1-də evə getmişəm, 1-dən. Gecə saat 1-də evə getmişəm, 1-dən. Evdə uşaqlar deyir ki, bəz bax oğlu, bəz bax. Ay, sən nə varsın, sən davan, şap-şap da gelmişəm, davandan da açıq və cırıq-cırıqdır.
Mən dedim zaten yaxşı olacaq, yaxşı olacaq. Mən axırda görürüm. Yaxşı olacaq deyib, nəyi belə edir? Gör, sən əziyyətin nə zərər alacaq? Əziyyətin nə zərər alacaq? Gör, haqqı verəcəm, pulu verəcəm. Sən gedin, üstdə yatıb işləməyəcək. Bu qədər plakatlar yığıb, bilmirəm, durma o Heydar plakatına, Sərfən plakatına, hamısı. Onlar hamısı, mən özüm bu əllərimə yığmışam. Özüm də bastırmışam onu. Hamısını özüm eləmişəm. Hazırda siz orada nə vəzifəsində işləyirsiniz? Ustalıq? Mən santexnikəm. Santexnikəm, sivayişkəm, bütün əlimdə iş yerdir. Bütün iş yerdir, mən ustayam, bütün iş yerdir. Mən qoymuşam, Allah da qurbanımsa, Allah da Allah deyir. Axırda da o 170 min sənət var idi. Onu verdi Məhmədimə, özü yoxdur mənlə. Dedi ki, deyən, bu görsən tanıyırlardır, gör bu pıllıq zatları, bu materiallar yazıza bilərsən. Kübə qoyun gündəsən, boşu, bu biz yazarlar. Bunu sən almamsalar bizdən. Bu nəfə? Ne qədər məbləğində yazılmışdır o sənə? 173 min. Ki bu sənə, bu məbləğdə olan sənə? Bu məbləğdə olan çeklər çıxar. Haradan yazdırırlar deyirdik? Yazıqda yerlərindən? Gör, deyən, satış bazalarına tanışım varsa yazdırır. Pıl da verir, yazır, çeklər alır, mən gedim orada fayda bunu pılı götürür. Sizə vermişdi o sənə? Sənədə mənə özü vermişdi, özü özəliyinə. Özü özəliyinə sənədə mənə təqdim edəmişdi, bu sənədə hindiyəşim də məndədir. Sizlədir? Məndə bu sənədə hindiyəşim. Onu mənə kopyasını verərsiniz. Mənə götürür. Sonra, siz onu yətirməyəm? Mən onu bir dənəsini, onu sənə kopyasını bir Nazirə vermişəm. Natiq mənə vermişəm. Bu heç işə baxan yoxdur. İşə baxan yoxdur, yəni lazım. Yəni... Mənə bir zəng gəldi, qurban olacaq. Mənə bir zəng gəldi ki, Paşa evi biraz, bəli Paşa. Dedi, sizi Nazirliyə çağırırlar, Natiq Məlli. Dedim, boşdur. Mən boşdur, dedim, bəs xəstəyəm, nasılsa dedi, belə dövrədə çağırır, bir nasılsa 5-ə gəl çıxdılar. O şimdi getirib çıxdım. Getirib çıxdım, mən qəbul da elədilər, sağ olsunlar, yaxşı qəbirlər. Mən də bütün dərdim, səhvim, dedim, boşdur, dedi ki, o dedim. Dedim, bir ürtə çıxartdım, həmən bu sənət də qoydum oya. Valla, buna heç baxan yoxdur, qurban olum sənət. Nə qədər müddətdə olmuşsunuz nazirlikdə? Nazirlikdə heç bir, olardı bir 20 gün olacaq, olardı. Olmaz. Olmaz, olmaz 20 gün. Yaxın müddətdə olmuşsunuz? Yaxın, yaxın, yaxın. İki həftə bir ürtə olaq, qurban. Və bu işimizə baxan yoxdur, iki həftə hökumdarlığı nə deyir? Baba, sizə qarşı olmaq başqa nə haqsızlıqlar olmaq, onu deyin. Başqa nə haqsızlıqlar olmaq, siz buyurmuşsunuz, orada yazmışsınız axı ki, filan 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 haqsızlıqlar olmaq. Hansı haqsızlıqlar? Qoç, bayan pul deyil. Bayan pul deyil. Bayan pul, 100 manat bayan pul yazır. 5 manatı götürür, qoyuncaq 95 manatı yazır burada. Bu nə təşkil? Bunu hükümət alırsa bizə, sən nə verir bunu mən? O cür mədələ. Aydındır, sizin də... Mən də hindi bu qurbanım sənə, bak, başqa dönərdə. Buyur, buyur. Sən mənə belə, Allah sənə kömək olsun, bu zabından bizə kömək oldu. Bak, hindi mən ayın 29-dan mən xəstəxanına çıxmışam, işləyəm. 29-dan işləyəm. İşə gələndə mənə bu müdürsə, mənə salam da vermir. Zatıb, oruçlu bayan pulu yazılıb, qurbanım sənə. Hamısına yazılıb. Bu üç dənə kişi, Sabir, Vidabi, İslam. Nəyə yazmayıb, nə əsasa yazmayıb. Bunu hökumətimiz ayrıca, bizim yoldaş nazirimiz ayrıca, niyə bizə ayrıb orada? Onda biz üç səhər ayrıb orada. Bugün məlum olub ki, o sizə ayrılmıyor. Aynen. Bir gün də baba, bəs belə, özünüzdə mən gedib bərpada maraqlar üçün, bir gün pıllar da alınıb, Pinus'da mən ucundan qulağından valla işirirəm ki, deyir ki, orada gələndə bu pıl yığır. Bunun qorxusu yox, deyil. Nə pulu yığır? Yox, bayram pulundan yığır gətirin buraya. Bayram pulların bizə... Kim yığdırır onu? Kimdir o? Doktor yerdə, doktor əmirdə bu. Başı kimi? Başı kimi əmirdə, bu kim olur? Mən eşitmişəm onun şeyi. Mənə niyə yazmamsam bu pulu? Mən bir adı verməyəcəkdi, ona görə yazmamsam da ya. Aydın, yaxşı, aydın. Sağ ol, boşu, Allah sənə razı. Sizin buyurun, sizin probleminiz. Mən Fərzəli İslam ağası olum, ikinci qrup Qarabağ əli. Mən özüm 12 illik, əllərin bərpa mərkəzində qazanxana maşını işləyirəm. Könül Abbasova 11 aydı gəlib. Bizim bu köhnə nazir tərəfindən təsdiq olunmuşdur, Səlim Müslümov. Eşitimə görə əcdədim onun adamdır. Gələndən 11 ayda 5 dəfə bayram pulu verilib. Baş həkim dediyiniz, qeyd elədiyiniz şəxslərin adamıdır? Bəli, bəli. Deyir ki, mənim adamlarım arxamda Səlim Müslümov idi, əcdəd idi. Ki, mənim arxamdadır. Bir də prezident aparında mənim adamım var, bir də klofkama bir daha müəllim demişkən, bir də klofkama sizlərəm, atdırarım parbala, bilir yerəm, nəminə varam, hədə qorxu ilə. Mən özüm qazanxanada bir aqlaz işləyirəm,
bir adla. Məni 3 dəfə məni çağırdı. Baba bu yoldaşdır mənim işdir, Sabir. Nəbət Sabir. İkimizi də çağırdırdı otağa. Ki, gəlin otağa. Getdik. Oturmuşam, mən özüm Qarabağ əliyəm, ikinci qrup əli. Yoldaşında baş mühasibdir. Həm birinci Nudar ələ nəyə deyib orada. Yoldaşında baş... Larda baş mühasibdir. Əlilər Qarabağ mərkəzində, həmən. Deməli, bizi çağırdırdı otağa ki, 025-i bir axla işləyirəm. 025-i öz ərzünə yazıb verirsən mənə. Deyirəm, niyə? Mən aləliyəm, Kürşah. Özüm əlil adam, 12-13 ildir burada işləyirəm. Sənə niyə verməliyəm? Bir axla da 140 manat əmək verir, 140 manat. Onun 25-in yerində 100 manat. Deyirəm, mənim bankim var, mən 2 də uşaq oğuduram. Xeyrim var, şərim var, dedi, mənə sərf eləmir. Ərzu yazıb verirsən, dedim, verməyəcəm. Dedi, verməyəsən, səndən onu bağırda bağırda, ya səndən işləməyəcəm. Səni qoymayacaq işləməyəcəm. Mənə biraz atışdı, dedim, mən verməyəcəm. Qapını örtdüm, çıxdım sonra. 11, bir də ki, başlı bu 11 ayda gəlir, 11 ayda 5 dənə bayram pulu verir. 5 dənə. Qurban bayramı, əllər günü, Noruz bayramı, nə bilim. 5 dənə bayram olur. Gətirin, 100 manat yazır günlər, nə qədər yazırdı bayram pulları. 5 manatı götürəsiniz, qalanı gətiririz. Niyə? Səbəb nə deyil? Həm ayrılan pulu verir, həm də geri alır. Bəli, o kartı yükləndir, kartları məzbur edir. Sıxışdırır ki, yox, ya verəsən, ya da ərzu yaz, çıx görə. Qulaq olsa, bir ildə, bir il yoxdur, 10 gəlmək. Bir il yoxdur, 10 gəlmək. Neçədən işçi çıxıb bizə? Burada neçə 10 gəlmək? Neçədən işçi çıxıb, başqa, bir il deyil, bir il yoxdur. Gör, neçədən işçi bizə çıxıb? Başda 11 ay gəlir, 11 ayda, 11 ayda. 11 ayda 12-13 nəfər işdən çıxarmıyor bu adam. Siz onların səbəblərini bilməmişsiniz, nə üstündə çıxardınız? Heç nə. Həmin işlər qarşısını çıxanları. Haqsızlıq. O işdən çıxarılanları, siz tanıyırsınız o işçiləri? Tanıyırsınız. Bəlkə o işçilərin müsurları olur deyə onlar müsurlarına görə, yəni işə... Maziyyədə deyək, 12-13 ildə işləmişsiniz, müsur olmadı. Nəsə bir şey nəsə olmadı. Bir ölçüdə zəqqoslu olub. 11 ayda bu hamısı küsurlu çıxıb. Qızqayət var ya burada, zəqqoslu şehir başlıyor, qızqayət. Sesqa Xazay deyir. Qızqayət, zəqqoslu şehir. Allaha ibadət edən namaz qanun qadır idi. Ona dedi ki, get sənə deyirəm ki, ərzu yaz, keçikdən zəq Qazanxana. Qazanxana maşını? Qazanxana maşını şehir. Dedi də, mən işləyirəm zəqqoslu, nəyə görə verirsiniz? Dedi, sənə mən nə deyim? Bu deyil, ağlayala, gözün yaşını görür, aha. Bax Allah qalaraq. O mənim yadımdan çıxmaz. Aydın da siz buyurun özünüzü təqdim edin. Mənim Fərəzov Sabir mətləb oldu. Mən də elə həmin Əlbər Bərpa mərkəzində 11 ildə işləyirəm. Mənə də elə İslam kimi çağırdı. Dedi ki, akladını 025-in ver. Mən də dedim ki, yox da olmaz. Elə 140 maaş alır, burada da nə qalırsın, niyə gəlmir ki bura, elə yarı-yarı. Dedi, yox, verməlisiniz, bu nazirli tərəfindən təqdim olunur. Özləri bildirib ki, yayda katin işçisi lazımdır, hara işsən, bölə bilərsən. Yəni, belə də ifadə edir ki, nazirli tərəfindən bu. Belədir. Biz də elə mən özüm də nazirli olanda o sözü dedim. Dedim, bu, dedi ki, nazirli tərəfindən bizə təqdim olunur. Biz də vermədik, vermədik, dedi, hə, vermişsiniz, verməyin. Çıxdıq, gəldik. Ondan da başqa, nə deyim mən, elə bunlar hamısının dediyi nə olub, nə olmayıb. Yəni, onlara olunan haqsızlıq, belə ki, baxırım, sizə bəlum da, belə ki, hamısı həmin qalifdir, həm də elə orada işçilərdən çıxanlardan biri mənim öz anamdır. Həmin işləyib. Pov işləyib anam. Özdə ondan qabaq... Necə edib, pov işləyib. Ondan qabaq nazir özü oraya gələndə, birinci elə pov tərəfləmişdi ki, yeməklər yadı. Nə bilim, onun dəsini tərif edir. Amma yəni o xanım gələndə, baş həkim gələndə çıxartdan alırsınız. Bəli, bəli. Aydın. Ondan qabaq o ilə ora açılan gündən anam ilə 11 ayə kimi işləyirdi də orada. Siz deyirsiniz işdən çıxardılar da, bu qədər insan işdən çıxardılar. Bəli, İndi həmin yerlər boşdur yoxsa? Yox, boşdur. Hamısının öz adamları var, öz əl altınları var, bunu gətirib qoymur.
Yəni yenidən işçilər. Yox, yox, yox. Yenidən işlə təmin edir, bəli. Bəli, hamısı işlə təmin edir. Fərzi də gəlir. Nə əsasən yenidir, nə xeyirli özür də almaqdır. 35-in yerinə 45-dir. 35-in yerinə 45-dir. Yəni işçilər 35 nəfərdir, indi 45 olub. Baxımda da 35 olmalıdır. Hərliyə bir yaxlad olanda 36 olmalıdır. İndi ama 40-dan çox işçisi orada. Yarım yaxlad, nə bilim, 25 qədər para-para işləyir də hərəsi bir yerdə. Ha, belə işçilər artıq uşaqdır, deyirsiniz. Aydındır. Əlavə deyiləcək sözləriniz varmı? Yəni bu bizim kanal vasitəsilə kiməsə müraciət etmək istəyirsiniz? Yəni kimə müraciət etmək istəyirsinizsə bizim kanal vasitəsilə buyurun müraciət edin ki sizin dərdinizə köməklik olunsun. Mən bu işə baxılmazsa başa düşürəm. Mən gedəcəm prezident otağına qalana öz dəstəyim. Oturub dərdimi sənə. Yox elə burdan müraciət edin də. Yəni bizim kanal vasitəsilə elə müraciət edin. Kimə istəyirsiniz müraciət edin? Mən bir dəfə arxam İlham Əliyev, mən üzüm tutub İlham Əliyev edirəm, bizə kömək olsun. Allah onun canı sağ olsun, bizə kömək olsun. Bizim aramızda bizim. Bizim prezidentimiz daim yaxşı da biz ona arxayın olub, bizə kömək olsun. Yani, Şirvan şəhərində bir qalın üçün gedəcək. Valla şövgəmdən qorxam gedə bilərəm. Şövgəmdən qorxam, bir saat belə eləyəcək. Bu nəfər şey, bu nəfər qadındır bu. Aynen. O qaldı, sən qadın alın mən. O tavuşu alın, nə bilim, kamera qoyduruz zatlara. Tərtəbə bir kamera qoyduruz. Barmağı çırpıyor, tavuşkan pulu yumur, kamera pulu yumur. Bunu mən istəyirdim tavuşu alıp sayı sonra. Hani kamera alıp sayı sonra, bu əsas. O pulların hansı sizdən yılır? Yürəli, ben işçilərdən. İşçilərdən, işçilərdən tələb edin. Aydındır, aydındır, sizin... Allah canım, sağ olasın, gəl, bizdən bu tarafdan altı uzun. Sürdən xayıb da kömək edin. İnşallah ki, yəqin ki, bu efirə gedilərindən sonra müdvarıq ki, sizin məsələnizi ölkə rəhbərliyi tərəfindən həll olunmasına göstərişim. Bir dənə söz deyəm, Sürdən bir qardaş, sən xaşıq, buyurun. Bax, gəl də, bax, indi abiddə biz Sürdən görüşdürük, mən işləyəm orada, işləyəm. Sürdən xaş edirəm, mən bu səhv deyəm, görün bu işlərə, bu işlərlə də zararlı. Gör orada o cındır, qalış sözləri, işlərini işlətməyin. Mən səhv deyirəmsə, yəni... Yəni təhqir olunmuş ifadələr işlətməyin. Hə, o təhqir olunmuş ifadələr, gör o cəmatda bir-bir, sonra... Ki, burada bu Könül xanım, sizə cındır, qalış deyib deyib. Aydındır. Aydındır, maraqlanar inşallah. Sağ ol. Oldu, çox sağ ol. Allah razı olsun. Allah razı olsun.